Xınalıq kəndinin ötən il inşasına başlanılan Quba-Susay Xınalıq yolunda tikinti işləri artıq sonuncu mərhələ üzrə aparılır. Bu yolun tikintisi zamanı bölgənin turizm üçün əhəmiyyəti və əhalinin alternativ yolla rahat gediş gəlişinin təmin edilməsinin vacibliyi nəzərə alınıb. Quba-Xınalıq avtomobil yolu təbii amillərin təsiri eləcə də qar uçqunları, torpaq sürüşmələrinin baş verməsi və iri qaya parçalarının yola tökülməsinə görə tez-tez uzun müddətli bağlanırdı. Bu da 24 kilometr uzunluğunda Quba-Susay avtomobil yolunun yeniden qurulması ve bu yolun devamı olarak əlavə 30 kilometr uzunluğunda Susay-Xınalıq həmçinin dağlıq ərazidə yerləşən Qırız kəndinə gedən avtomobil yolunun tikintisi zəruriyyəti yaradıb. Artıq tikinti işləri Respublika əhəmiyyətli Quba-Qusar avtomobil yolunun 9-cu kilometrindən ayrılan Alpan-Kürkün Susay istiqamətində aparılarak yekunlaşdırılıb. Xınalı istiqamətində yeni yolun tikintisi bu ərazi 8000-ə yaxın əhalinin yaşadığı 8 yaşayış məntəqəsini, həmçinin dəniz səviyyəsindən 2350 metr yüksəklikdə yerləşən və 5000 illik tarixə malik yaşayış məntəqəsi olan Xınalıq kəndini Quba-Qusar avtomobil yolu ilə birləşdirərək sərnişin və yük daşımanın xeyli yaxşılaşmasına imkan verəcək. Bundan başqa yolun tikintisi mövcud turizm potensialının genişlənməsinə və yeni turizm marşrutlarının yaranmasına gətirib çıxaracaq. Tikinti layihəsinə uyğun olaraq yol yatağının deformasiyaya uğramış yararsız quruntu qazılaraq çıxarılıb. Əvəzinə yararlı quruntla əks dolğu aparılaraq kipləşmişləri görülüb və yeni yol yatağı inşa edilib. Qeyd edək ki, hazırda tikinti işləri dəniz səviyyəsindən 1500-2500 metr hündürlükdə çətin relyefə və iqlim şəraitinə malik ərazidə aparılır. Beləliklə, həyata keçirilən yeni yol infrastrukturu layihəsinin ümumi uzunluğu 58,8 km təşkil edəcək.